10 ildir fəaliyyət göstərən Bakı Gəmi Qayırma Zavodu. Bu müddət ərzində burada xeyli sayda gəmi tankerlər istismara verilib və ya təmir olunaraq dünya sularına buraxılıb. Bəs həmin gəmilər necə inşa olunur? Reportajda buradakı iş prosesindən bəhs edəcəyik. Hazırda zavodda Zəngilan tankerinin inşası davam edir. İlin sonuna kimi istismara veriləcək tanker vasitəsilə kimyəvi maddələrin daşınması planlaşdırılır. Digər bir məqam isə inşa prosesində yerli mütəxəssislərin iştirakıdır. Zəngilan gəmisinin konsepsiyası Odessa Dəniz Mühəndisliyi Bürosunun mütəxəssisləri tərəfindən hazırlanaraq Bakı Gəmi Qarma Zavodunda inşa edilib. Gəmi maksimum yük götürmə qabiliyyəti ilə Volga Don çayından keçmək imkanına malikdir. Texniki göstəricilərinə görə geniş imkanlara malik bu gəmi zavodda inşa edilən ikinci neft və kimyəvi məhsullar daşıyan tankerdir. Zəngilan tanker gəmisi iki böyük mühərriklə təmin olunmuşdur. Hər birinin gücü 1200 kilovatdır. Eyni zamanda 6 yük nasosu ilə də təmin olunmuşdur və hər bir nasosun saatda məhsuldarlığı 200 kub metrdir. Hər bir sahədə olduğu kimi, gəmi qayırmada da dəqiqliyi önəmli şərtlərdəndir. Bir çox insan üçün 1 mm çox kiçik rəqəm olsa da, bu gəmi mühəndisləri üçün olduqca böyük göstəricidir. Çünki burada edilən ən xırda bir səhv böyük bir mexanizmin çökməsinə səbəb ola bilər. Gəmidə yükə uyğun balans olunur. Bu həcmi biz bilməsək, biz gəminin balansını yəni düzgün şəkildə edə bilməliyik. Bu da bəli, bu da nəticədə gəminin sınmasına, gərginliyin artmasına, eyni zamanda da ki böyük fəsadlara gətirib çıxarda bilər. Hazırda Bakı Gəmi Qayırma Zavodunda ən nəhəng boru düzən gəminin təmiri aparılır. Gəmi tikintisi ilə müqayisədə təmir işləri daha çevik və qısa müddətdə həyata keçirilir. İsrafil Hüseynov gəmisi də Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinə məxsus olan çox unikal bir gəmidir. İsrafil Hüseynov gəmisi boru düzən gəmidir. Yəni hal-hazırda Xəzərdə deyə bilər ki, alternativ olmayan bir gəmidir. Gövdə hissəsində çox əsaslı təmizlik və boyanma işləri görülmüşdür. Ballast tanklarında, dib ballast tanklarında əsaslı təmir və boyanma işləri həyata keçirilmişdir. Dəniz ilə birbaşa əlaqədar olan sistemlərin təmiri və bərpası həyata keçirilmişdir. Zavodun ən böyük uğurları Ropax tipli Akademik Zərifə Əliyeva və Azərbaycan bərə gəmiləridir. Hal-hazırda gəmi Ələt limanından Qazaxıstanın Kurik limanına, həmçinin Türkmənistanın Türkmənbaşı limanına və həmçinin əks istiqamətlərdə gediş-gəliş etməklə təyin olunmuş yükləri birbaşa limanlara çatdıraraq Azərbaycanın Xəzər hövzəsində bir daha yük daşıma nüfuzunu qaldırır. Orta dəhlizin inkişafında Xəzər dənizi magistral kimi yeni bir dönəmə qədəm qoyur. Marşrut böyük həcimli yüklərin daşınmasına imkan verən gəmilərə də tələbatı artıracaq. Bu baxımdan Bakı Gəmi Qayırma Zavodunun üzərinə böyük, daha çox iş və məsuliyyət düşür. David Nuraşvili, Bağır Kərimov, Kazım Quliyev, ASTV Xəbər.